Hanımlar ve canavlar, Parisçiler Nazım'a çok hoş gelmişsiniz. Bildiğimiz gibi Qatar Devleti Parisçiler Naziri, Federal Naziri Sheikh Abdulrahman Al-Thani Azerbaycan'da resmi seferdedir. Ben qeyd eləmək istəyirəm ki, bu Qatar Devleti Parisçiler Nazirinin Azerbaycan'a ilk seferdir. Baxmayaraq ki, Azerbaycanla Qatar arasında yüksək səviyyəli səfərlər də olub və əməkdaşlıq gündən günə inkişaf edir. Biz indi bir gün səhər Cənab Nazir Azərbaycan Respublikasının prezidenti tərəfindən qəbul olmuşdur. Sonra biz indi həm təkbətək, həm də geniş dərkəsində müzakirə elədik. Qeyd elədik ki, Azərbaycanla Qatar arasında ümumiyyətlə siyasi baxımdan qurumları beynəlxalq təşkilatlarda, beynəlxalq qədərlərdə üst-üstə düşür. Bizdən təbii məsələ kimi öz tərəfindən Ermənistan-Azərbaycan davulları baxmaq şəhsinin bağlı danışıqların mövzusunda öz həmkarıma çatdırdım. Azərbaycanla Qatar arasında iqtisadiyyətində toxunduq, böyük planlarımız var. Yəqin ki, siz mətbuatdan bilirsiniz, bir tərəfli müştərək komissiyanın da iclası olacaq. Biz planlaşdırırıq fevral ayında iki ölkə arasında daha da intensiv danışıqlar aparaq ki, hansı bir bu iqtisadi əməkdaşlığı daha da gücləndirək və bəyənləşdirək. Belə bir razılığa gəlmişik ki, mədəniyyət günləri də keçirilsin ki, Qatarla, Qatarın çox böyük, dərin tarixi var və Azərbaycan vətəndaşlar üçün bu böyük bir maraq kəsb edirlər. Həm də Azərbaycan tərəfindən Qatar vətəndaşlarına da öz mədəniyyətdən mədəniyyəti təqdim olunsun. Bəzi məsələlərə toxunduq, iqtisadi baxımdan həm enerji məsələləri bilirsiniz, Qatar çox böyük rol oynayır enerji sektoru dünyada, enerji sektorunda, həm də cürbəcür layihələrə də toxunduq, bu baxımdan həm TANAP-la, həm TAP-la, həm bu cənubi dəhlizlə bağlı, Bakı-Bilisi-Kars dəmir yolundan bağlı müzakirə elədik. Onu da məlumat verə bilərəm ki, artıq Xarişlər Naziri çox intensiv şəkildə Körfəz Əməkdaşlıq Şurası ilə əməkdaşlığı qurur. Biz inanırıq bu il belə bir təkliflə biz təklifi irəli sürdük ki, Körfəz Əməkdaşlıq Şurası ilə Azərbaycan arasında nazirlər səviyyəsində bir iclas keçirilsin. İndi müəyyənləşdiririk o vaxtını. Çox güman ki, yay üçün çavuşarım demək ki, 17-ci ilin yay üçün belə bir konferans keçirdik Bakıda. Kənd təsərrüfat çox böyük kəsb edir Qatar tərəfindən. Bu artıq maraqlanırlar ki, kənd təsərrüfatda da əməkdaşlıq edək. Bir də turizm. Turizm böyük imkanlar var. Yəqin siz də bilirsiniz ki, Qatarda Qatar vətəndaşları Azərbaycana gündən günə axını artır, turistlərin axını artır. Və biz bunu alqışlayırıq. Görüşürük ki, bu çox önəmlidir. Bu da böyük imkan yaradır. Çünki turizmdən başqa bu imkan yaradır. Həm infrastruktur layihələrə də sərmayə qoymaq, həm də genişləndirmək. Yalnız Bakıya yox və Azərbaycan regionlara da imkanlar istifadə olunsun. Artıq belə bir razıba gəlmişik ki, Qatar Airways Azərbaycana öz reyslərini daha da genişləndirsin. Excellency, Brother Mohammed, thank you very much for hosting us today here. I am very delighted to be here today in Baku, and I'm visiting in the context of the Joint Economic Cooperation Committee, which the
meeting, which will take place very soon after this bilateral meeting with my colleague, Minister Mohammed. Our meeting today, actually, we had a discussion on a wide range of things and issues. First of all, we discussed our political cooperation in different international fora, and also we demonstrated our support to our brothers in Azerbaijan, as well as we also discussed our efforts, the joint efforts for both countries, and increasing the cooperation in countering the challenges and the threat of terrorism. And I think both nations are willing to work and increase the level of cooperation in this area. Second, we have discussed how to strengthen the economic ties between both countries. During the committee meeting, we are going to discuss it in more detail, but we have very high level discussion, but was thoughtful and informative by His Excellency, and we discussed a lot of projects, a lot of opportunities, and we believe one of the lucrative opportunities we have discussed is to establish the joint fund between Qatar and Azerbaijan to either to invest in our countries or investing in third countries. Also, we expressed our willingness to expand our cooperation in tourism. Very happy and delighted to see a lot of Qatari citizens visiting Baku, even in this time of the year, which shows that there is also a great interest from our region to come here and visit your beautiful country. And thank you very much for the good treatment and all the facilities you are providing for them. And also, during our meeting, we have discussed the ways to facilitate the visa regimes between our both citizens, which will help in increasing the footfall from both countries. Another area of cooperation we have discussed as well is the cultural cooperation, which we believe also will contribute to strengthen the relationship between our both countries and create the strong ties as people to people ties. Also, we have talked about the exchange of the students program and the possibility of having some of the students from Azerbaijan to study in Doha or students from Qatar to study here in Azerbaijan. I think I quite covered whatever you didn't cover. I'm sorry if I repeated anything. You had a lot, which I missed. thank you. Thank you. Thank you.